Seydacım Şirvani'den bir gazel diye maraqlı gazeldir çok. Çok okunmayıp ama. Mən əzbərləmişəm bunu, okumuşam bəzi yerlər. Seydacım deyir ki, Seydacım böyük şairdir ya. Allah rəhmət olsun Əli Fəhmini. Əli Fəhmiyə deyirlər ki, mən Əli Fəhmini görmüşdüm. Məclisində, bizim evdə olub o. Babamın 40-da, 67-ci ildə. Həmin bayaq dediğim Ağcavar müəllimlə bir yerdə. Birinci dəfə onu da gördüm, hələ bir dəfə gördüm. Hə. Deyir ki, Seydacımı necə qiymət verirsən? Bizim Həzi Baba rəhmətli soruşur Əli Fəhmidən. Bu Seydacımı necə baxırsan? Deyir ki, Həzi Baba, bu adam yay aylandı. Sən gedəndə günlü havalarda kölgəsi düşür yerə də. İnsanın kölgəsi, hər şeyin kölgəsi var. Deyir, aha, həri. Deyir ki, bax Seydacım, Füzuli ki gedəndə yerə kölgəsi düşürdü ya. Bax Seydacım o kölgədir, Füzulinin kölgəsidir. Allah rəhmət eləsin. Mirzə Məmməd ağa vardı, Allah rəhmət eləsin. O deyirdi ki, Seydacım titandır, titan. Titan ən o tez yanan bir maddədir, alışqan bir, onu deyirdi ya, titan. Nə üçün? Deyirdi, Füzuli vurandı günləri asmaq olur. Seydacım vurandı günləri asmaq olmur. İstəyirəm 11 qəzəlin deyim, ruhu şad olsun. Allah sizə də can sağlığı versin ki, belə işlə məşğulsuz. Deyir ki, canan yoluna verməkə can, mən yenə gəldim. Canan yoluna verməkə can, mən yenə gəldim. Bu Kəbə ara olmağa qurban, yenə gəldim. Bir gəlmiş idim verməkə can, olmadı qismət, getdim. Dolanıb bir dəxi, ey can, yenə gəldim. Dərman dedilər dərdi nihanimə dəhanin. Yox yerdə tapıb dərdimə dərman yenə gəldi. Yüz dəfə xəzan olmuş idi bağ-ı baharim, bu bağı görüb fəsli gülistan yenə gəldi. Aldım ələpayi mələxasa dilü cani, sandım ki çıxır təxtə Süleyman yenə gəldi. Zülmətgədəyi aləmə manəndi İskəndər, sandım tapılır çeşməyi heyvan, yenə gəldim. Seyyid, nəsə yol, bax, bağlılıq buradadır. Bunu hələ açan yoxdur. Seyyid, nəsə yol gəlmiş idin mülk-i cəhanə? Seyyid, nəsə yol gəlmiş idin mülk-i cəhanə? Səd şükrü, tapıb surəti insan yenə gəldim. Canan yoluna, canan sözün bayağı dediği de ki Allah'a işaretidir. Mən bir daha söz deyim, bu yeri gelmişken deyim bunu mən. Bizim edebiyatımız, klasik edebiyatımız, şeiriyatımız Kur'an hikmetleriyle doludur. Nesimi baştan ağa Kur'an ayelerdir. Hadislerle doludur. Sonra Peygamber tarifatıyla doludur. Hazreti Ali Ehl-i Beyt. Bunlarsız bizim şeiriyatımız yoxdur. Ona görə də mən cavanlara, xanəndələrimizə, hələ ümumiyyətlə şeir aşiqlərinə, qələmi olan, təbii olan insanlara tövsiyə edirəm ki, valla bu meyxanadır demək olar, o şeydir demək olar, amma vallah billah bizim klasik ədəbiyyatımızı öyrənin. Onu bilmək üçün də savadlı olmaq lazımdır. Füzuli, nöş Füzuli deyirlər. Füzuli zamanəsinin bütün elmlərini bilirdi. Yəni bütün. O vaxtı da 10-12 dənə elm vardı. Nəsimi zamanəsinin 12 elmini kamil şəkildə bilirdi. Ona görə gəlmiş Nəsimi olmuşdu. Elmsiz, savadsız o şeyləri məyər yazmaq olardı. Yazasan ki, ya nəqqaş bilindi nəqşisində, ləl oldu əyan bədəxşisində, belə-belə şeylər. Məndə sığar iki cəhan, astronomiyanı bilirdi, həndəsəni bilirdi. Sonra Qur'anı bilirdi, hədis elmini bilirdi. Yəni zamanəsi, coğrafiya elmini bilirdi, zamanəsinin, ürfan elmini bilirdi, zamanəsinin 12 dənə əsas elmi ki o dövrdə var idi, onları Nəsimi mükəmməl şəkildə bilirdi ki, gəlib Nəsimi olmuşdu. Ona görə də, bax, Seydəzim də Bağdad, Dəməşq mədrəsələrində ali ruhanı təhsil almış, çox mükəmməl bir alim idi. Nəsimi elə bir adam dövrdü ki, ona görə deyir, canan yoluna verməkə can, mən yenə gəldim, bu Kəbə ara olmağa qurban yenə gəldi.
Bir gelmiş idim vermek asan, olmadı kismet, gettim dolanıp, bir dahi ey can, yine geldim. Derman dediler derdini hanime dehanim. Bak söhbet burada artık başka şekil alır. Şimdi ben sizden, burada iki tane beyt var o istedi yani, obralarda yok. Derman dediler derdini hanime. Deyin ben hastalanmıştım, mesela derim, lori dil dediğim de. Gettim hekime, hekim baktı, ölçtü, davlenimiz adı ölçtü, dedi ki, cananın dəhəni, ağzı sənin dərdlərimin dəvasıdır. Ağzı, dəhən. Dərman dedilər dərdini hanime, gizlin dərdimə dəhanim. Amma burada incə bir mətləbi də olur. Demir, ey dərdimə, deyil dərdini hanime. Yəni gizlin dərdimə. Yəni, bunun dərdi gizlin bir dərddir. Ay təbib, ay həkim, sən bunu nə tez diagnoz qoydun buna? Bunun dərdi eşq dərdidir. Eşq dərdinin əlacı, qabili dərman deyil. Eşq dərdinin əlacı, qabili dərman bu. Eşq dərdini doba dərmanla, aptekdən dərman almaqla malizə eləmək olmaz ki. Tərgican derlər bu dərdin möhtəbər dərmanına. Bu dərddən sağalmağın yolu ancaq bu yolda ölməkdir. Aşiq eşqinin yolunda ölməsə, mümkün o da eşq olmadı. Çünki eşqin sonu ölümdür. Sağalan xəstəliyi döyür axı. Ona görə deyir ki, mənim də dərdimə dedilər, baxdım dedim ki, ay balam, belə bir dərd, belə bir dərman yoxdur axı. Yoxdur demək sənin dərdimdə dərman yoxdur. Nə üçün deyir də, ağız, cananın ağzı sənin dərdimin dərmanıdır. Dedir axı, ağız yoxdur. Bu şeir aləmdə məşhurdur, ağız yoxdur. Dəhən deyilən şey yoxdur, nə var? Göstər ağzımı mənə, əlim belə deyir, bu ağız deyir, bu dodaq oldu, bu alt dodaq, bu üst dodaq. Ağzımı göstər mənə, deyir, rıvı oldu, diş, alt, üst dişlər. Dilimi göstərəcək, dil oldu dil. Bu oldu damaq. Hani ağız yoxdur. Ağız deyilən şey yoxdur. Elmi ədəbiyyatda ağız boşluğu var. Yəni anatomi kitablarını açın, insan bədənini orada verib bütün şeydə nömrələrlə nə nədir. Ağızı satanda yazır ağızbayız və ağızı yazmır. Ağız boşluğu var, ağız yoxdur. Dəhən deyilən bir şey yoxdur. Ürfan ədəbiyyatında deyirlər ki, dəhən yoxdur. Nə üçün yoxdur? Bəzilər deyir ki, dəhən ona görə yoxdur ki, o çox balacadır. Qünçə dəhən deyirlər, qünçə də balaca oluraq. Bəzilər deyirlər, ağız yoxdur, nəyə görə? Çünki o çox az danışandır, ona görə yoxdur. Bəzilər deyirlər, ağız yoxdur, ona görə ki, bəyəq dediyimiz kimi. Belə yoxdur ki, yoxdur. Bir halda ki, yoxdur, onu ürfanda bənzədirlər ədəm aləminə. Ədəm aləminədir. Bəyəq haqqında danışdığımız şeylər hamısı ədəm aləmi. Allah bizə nə göndərir? Özünün bir gözə görünməyən aləmi var, xəzinələri var. Sirrlər xəzinəsi var. Allah o ədəm aləmi. Ədəm yoxluq deməkdir. Hansı yoxluq? O yoxluq ki, onu biz yox deyirik. Çünki əqlimiz, düşüncəmiz onu dərk eləyə bilmir. Qavraya bilməyəndə bir şey biz yox deyirik. Nəzərimizdə yoxdur, amma görüntüyə görə bizim gözümüzə görünmür. Amma əqlimiz dərk eləyir. Bu şey var ki, Allah bunu bizə. Necə olur dünən yoxdur, bu gün var. Necə olur 30 il bundan qabaq birdən birinin yanında mən 40 il bundan qabaq telefon nədir bu? Mobil telefonun adını çəksəydin, deyərlər, dəli olub var, nə mobil ala? Hələ şey olar. Bir dəfə Həzmail oturmuşdu, 90-cı illərin əvvəlləri, 92-93 deməli. Həzmail gildə o vaxt Nardaranın özündə telefon yox idi. Bir an qəsəbə səfətində vardı. Heç bu ev telefonları ya, heç yanda yox idi. Mahal gilin məclislərində biz gedirdik axı, qısa danışın bunu, maraqlıdır. Gələk hər şeyi həyatı ilə əlaqləndirəsən də, yoxsa ləzzət edəməz. Mahal getdi, girdi, dedi, mən bu dağı ruhani darısına zəng gələrəm. Həz mərasimi yaxınlaşırdı. Mahal zəng gələməli oldu, mən qardaşım ki, haydi, ikisimiz gelmiş. Gördüm, Mahal çıxdəndə, bir daha bu boyda, ax telefon. Şələ. Olan bunun heç şey yoxdur. Məftuluz adı yoxdur. Belə göz, heç nə yoxdur. Mahal gəldi bizim yanımızdan, bunun antenasını çəkdi, belə uzatdı, qoydu qulağına, bəli sana. Mahal da zarafasıydı, hamı baxdı bir-birinə güldü. Dedilər, Mahal yenə başladı bizimlə dilxoşluq eləməyə. Mahal danışdı, hə, onu da sabah göndərərəm, gələr mənlə filan. Qoydu, hə, Həzmail, hani uşaqlar zarafat edir. Həzmail, öz sizlə, gələ də başladı. Deyir, hə, telefondur da. Hə, ola bilmə, gələ yığı nömrəni danış öyü bizlə, danış mənlə bilmə arayla. Hamı inandı, qaldıq başı. Ay Əzmail, bu nədir? Bu boydan odur, baba, bu boydan. Motorola'nın alab geçəsindən. Mail oturdu, dedi, ələ, heç tarix mühünə
bir iki üç yıldan sonra bunu her birinci sınıfa gelen uşağın cibinde olsaydım. Hele hele doldu. Pes o nece olurdu? Vaktinde deseydi bizi ona göre dögerdiler. Ama şimdi adileşim, şimdi kimin telefonu yoktu? Deli divane diyorlar ona. Ne danıştın ona? Telefon, el telefonsuz bir yaşama ola. Bak böyle. Ona göre de dehen sözü de o yokluk alemine işaretidir. Adam dünyası. Seyit de deyir ki, derdime sizin derdini hanın yok yerde tapıp derdime derman yine geldim. Yokluktan özüme derman düzelttim. Bir beyti de var, onu dediğim sözümü tamamlayayım. Orada deyir ki, aldım ele payi melekasa dilü cani. Sandım ki çıxır təxtə Süleyman. Bak burada dini məsələləri bilmək xanəndənin də köməyinə gəlir. Bilməsə düz oxumayacaq. Burada bir böyük bir Quran hədisinə, hekayəsi, qissəsinə işarə var. Məsələn Süleyman peyğəmbər bilirdi ki, heyvanatın dilini bilirdi, quşların, insicinin dilini bilirdi. Allah ona möcüzəni vermiş. Bütün peyğəmbərlərin möcüzəsi var. Süleyman peyğəmbər də qarışqadan tutmuş filəcən hamının dilini bilirdi. Bir gün Süleyman peyğəmbər taxta çıxacaq. Heyvanlar meşədə yığışdılar bir yerə ki, xəbərimiz var. Süleyman peyğəmbərin taxta çıxan günüdür. Gedək onu təbrik edək. Belə bir əhvalat var. Dini əsatir var. Gedək onu təbrik edək. Filə nə var? Güclü heyvandır. Vurdu bir dənə ağacı kötüyündən bir meyvə ağacı. Atdı çilin dedi bu mənim. Bu getdi onu təbrik məsələndir amma təbrik eləmək. At bir dənə şey götürdü. Dəvə bir dənə şey canavar. Fil, şir. Bunlar iri-iri heyvanlarla, hamısı bir dana hədiyə tapdı onun üçün aparmağa. Qarışqı neynəsin, bax balaca həşərat. Bunu da ürəyi istəyir Süleyman Peyğəmbər üçün nəsə apar. Hər sıfırlandı, gücü satan bir şey də yoxdur axı, bir qiymətli şey yoxdur. Zəif həşəratdır. Gəldi, gördü bir yerdə bir dana ölü çiğitkəni, çiğitkə ölüb, düşüb, nəsə yerə parçalanıb, bir dana buduq alıb, onda böyle əqri olur çiğitkəni. Qarışqanın özündən neçə dəfə böyüdü be. Yapışdı bundan, sürüyə, ölü qarışqanın, ölü çiğirkənin ayağını apardı, gördü. Bütün heyvanat, insanlar, cinlər, mələk, hamısı yığışıb Süleyman Peyğəmbərin taxtının ətrafına. Süleyman Peyğəmbər gördü da bu qarışqa yazıb uzaqdan, day belə özünü öldür, əldən düşə, gəlir, sürüyür bu heydalı. Süleyman Peyğəmbərin çox xoşuna gəldi. Süleyman Peyğəmbərin çox xoşuna gəldi. Dedi, çəkilin qırağa. Qarışqanı çağırdı yanına, çıxartdı taxta, oturtdu öz yanında. Onu o da bizə də şərafət bəxş elədi ona. Oturtdu öz yanında. Seyid Əzimin başqa qəzəlində, bunun qəzəlində bir dənə beyti var. Şah beyti deyir ki, gətirsə murim, gətirsə payi mələx çirkə ayağını. Gətirsə payı mələk murə gər zəlilanə, hədiyə xoş görünər Həzrəti Süleymanı. Nə üçün? Dedi, ya da sizin üçün Hasan gətirmir, bu qarışıqa gör, nə qədər etiqadı var bunun ki? Bu boyda çətinliklə gətirdi. Ona görə bu qarışıqa Süleyman əhvalatı şeiriyyatda çox geniş yayılıb. Burada da deyir ki, mən də öz ürəkmi, necə ki qarışıqa çirkənin ayağını aparırdı, mən də sənin hüzuruna ürəkmi tutdum. Qarışıqa nədə də ölü çirkən ayağını götür. Mən ürəkimi, canlı ürəkimi çıxartdım. Əlimdə tutdum sənin hüzuruma gəlməyə. Aldım ələ payi çirkən ayağı kimi. Payi mələxasa dil ucani ürəkimi. Sandım ki, çıxır təxtə Süleyman yenə gəldi. Sənin qarşıma çıxmağı, səni görməki Süleyman Peyğəmbərin taxtına çıxmaq kimi böyük bir hadisə kimi mənə gəldi. Yəni, mən səni o qədər sevirəm, sən mənim üçün o qədər qiymətlisən. Şeirdə buna təşbihat deyilir. Şeirdə buna təlmih deyilir, hüsn-i təlil deyilir, cürbəcür bunun. Yəni, böyük mübaliğəli fikirlərlə şeiri çatdırmaq bu dahi şairlərdə olub. O cümlədən də Seyid Əzimdə. Dalıcan deyir ki, zülmətkədəyi aləmə manəndi İskəndər, sandım ki, çıxır, sandım ki, tapılır çəkməyi heyvan, yenə gəldim, Seyid, bu bağlı qalmış bir beyt, hər adam hələ bunu çox adamlara sual vermişəm, açılmayıb. Ona görə Mirzə Məmməd ağa deyirdi ki, Seyid Əzim, Füzuli vuran düğünü açmaq olur, Seyid Əzim vuran düğünü açmaq olmur. Baxmayaq ki, Seyid Əzim Füzulini özünə böyük bir ustad bilir. Axırda yazır ki, Seyid neçə yol gəlmiş idin mülk-i cəhana? Bu məsələ çox qaranlıqdır. Axı, insan bir dəfə gəlir dünyaya, ikinci dəfə gəlmir.
Sonra da deyir ki, Seyyid'de seyol gelmiş idim mülk-i cehane, sert şükür, 100 dəfə şükürler olsun ki, tapıb sureti insan yenə gəldim. Çox maraqlıdır. Yəni belə çıxır ki, bundan qabaqki gəlmələrində insan suretində olmayıb, axirinci dəfə gələndə insan suretində olur. Bu çox maraqlıdır. Mən çox alimlərə sual vermişəm. Çox cavablar veriblər mənə. O cavablar məni qani eləmədiyinə görə. Mən burada istəmirəm bu beyti. Eşidiklerimi deyim, Hasan mənə qani edici cevap olanda sizə xəbər eləyəcəyəm. Gəlirsiniz, aparaturanı quracaqsınız, mən də o beyti. Mənə bəzi bir nəfər alim mənə deyib ki, şəriət alim. Bu çox elmi bir məsələdir. Onun bəhsinidir, mən öyrənib sənə deyəcəm. Hələ bugün gələsən deməyib, amma bağlı bir kim bilsə, desə mənə, Həzrət Əli necə demişdi, kim mənə bir hərif öyrətsə, mən ona qul olaram. Kim də mənə mürə öyrətsə, mən də ona çox minnətdar olaram. Necə deyir? Seyyid, neçə yol gəlmiş idim mülk-i cəhana, sət şükür, tapıb surəti insan yenə gəldi. Çox maraqlı. Sağ olun, Allah sizdən razı olsun. Hələlik bu qədər. Əzəl aman versə, yenə görüşərik inşallah.